Hazırda Bakıda pomidorun kilosu 1 manat 50 qəpik, 5 manat arasında dəyişir. Yay fəsli üçün bu qiymət fantastikdir. Bir sözlə, paytaxtda insanlar pomidor almaqda çətinlik çəksələr də rayonlarda tam fərqli situasiyadır. Belə ki, kənd cəmaatı məhsulunu sata bilmir. Masallı rayonunda kilosu 30 qəpiyə satılan pomidorun alıcısı yox səviyyəsindədir. Yəni, kəndli məhsulunu sata bilmir, şəhərli də ucuz məhsul tapa bilmir. Bu zaman ortaya belə bir sual çıxır. Kəndlə şəhər arasında məhsulun çatdırılma zənciri niyə qırılıb? Mövzu ilə bağlı kənd təsərrüfatı məsələləri üzrə ekspert Vahid Məhərrəmov publika aza açıqlama verib. O bildirib ki, Bakı şəhərində bir neçə topdan satış məntəqələri olmalıdır. Stat. Dünya təcrübəsinə baxsaq görərik ki, istehsalçı məhsulunu yalnız istehsal edir. Bundan sonra tədarükçü şirkət vasitəsilə həmin məhsullar bazarlara gətirilir. Bakı şəhərində daha çox əhali yaşadığı üçün tələbat da elə buradadır. Təəssüf ki, Bakıda bir topdan satış bazarı var. O da monopoliyanın qurbanıdır. Monopolistlər malı çox ucuz alıb, çox baha satırlar. Çünki bazarda rəqabət yoxdur. Onların əlində bazarla yanaşı marketlər də var. Paytaxtda, şimal, cənub və qərb bölgələrinin məhsullarının satılması üçün yerlər yaradılmalıdır. Bunu Bakı Şəhər İcra Hakimiyyəti və Kənd Təsərrüfatı Nazirliyi etməlidir. Onlar insanlar üçün müəyyən imkanlar yaratmalıdırlar. Bakı ətrafı elə yerlər var ki, əkinə yararsızdır. Həmin ərazilərdə bazar yaratmaq üçün imkanlar var. Bunun üçün işlər görülməlidir. Ekspert əlavə edib ki, Bakıdakı yarmarkalar öz funksiyalarını yerinə yetirmirlər. Stat. Yarmarkalar olduqca vacibdir. Türkiyənin Ankara şəhərində bir neçə dəfə yarmarkada olmuşam. Orada xüsusi yerlərdə hər həftənin birinci günü kəndlilər məhsullarını həmin bazarlarda satışa çıxarırlar. Bu, bizim ölkədə də tətbiq olunmalıdır. Bakı şəhərində ən azı 4 topdan satış yeri olmalıdır. Bu bazarlar olarsa, fermerlər də öz məhsullarını satar. Beləliklə, ölkədə ciddi qiymət artımı baş verməz. Pomidor indi qiymət baxımından əlçatmaz məhsula çevrilib. Azərbaycan bazarında olan pomidor Rusiya, Türkiyə, Gürcüstan bazarına nisbətən baha təklif olunur. Bu yol verilməzdir. Azərbaycanda adam başına 86 kg pomidor düşür, Gürcüstanda isə 15 kg. Amma Azərbaycanda pomidorun qiyməti 5-6 manat olanda, Gürcüstanda 3 manat olur. Azərbaycanda pomidorun qiyməti əhali üçün əlçatan olmalıdır. Hazır ki, qiymət şişirdilib. İşbazlar da bundan bəhrələnirlər. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.